Он мне рассказал такую ситуацию про одного... O mənə bir dəfə indi adını xatırlamadığım, yəqin ki, Amerika cazının hansısa dahilərindən biri haqqında belə bir hadisəni danışmışdı. O danışırdı ki, Rauf, mən nə vaxtsa bu musiqiçi haqqında bir filmə baxmışam. O orada tenis oynayırdı. Elə oynayırdı ki, sanki həyatında bunu sonuncu dəfə eləyirdi. O deyirdi ki, məndə bundan sonra elə bir təəssürat yaranıb ki, mən improvizasiya eləyəndə elə bilirəm ki, bunu sonuncu dəfə eləyirəm. Samuzdeksitlis ariyesi albat Mart'ın yapıyor. Ne yapmış mı? 66-cı il idi. Vakari. Təxminən mart-aprel ayları olardı. Məndə Bill Evans'ın Trio 65 adlanan yeni plastinkası var idi. Mən Vaqifdən soruşdum ki, onu tanıyırsanmı? Dedi ki, yox. O kimdir ki? Mən ona dedim ki, sabah gəl bizə, ona qulaq asaq. Və burada fantastik bir şey baş verdi. Vaqif gəldi. Mən Bill Evans'ın Trio 65'indəki İsrail adlı birinci əsərini qoydum. O, pianinanın yanında oturub qulaq asırdı. Birinci hissə başa çatdı və ikinci hissə başlayanda birdən o, biraz gözlə. Əgər mümkünsə bir saniyəli saxla və əvvəldən təkrar elə dedi. O, pianinanın yanında oturmuşdu. Mən plastinkanı təkrar qoyan kimi, o və Bill Evans eyni anda çalmağa başladılar. Birin birə ifa eləyirdi. Mən az qalırdım ağlımı itirəm. Erti da ukra. Sevir xiyabı. Məsələ burasındadır ki, jam session'da gərək bildiyin musiqini ifa eləyəsən. Çünki nəyinsə xatirinə elə belə nəsə ifa eləmək mümkün deyil. Mövzunu bilməlisən, harmoniyanı bilməlisən və mən heç vaxt Vaqifi çətin vəziyyətə düşən görməmişəm. Bu da görünür ondan irəli gəlirdi ki, onun caz erudisiyası çox geniş idi və o heç vaxt qəfil yaxalanmırdı. O qəribə yox, fantastik ifa eləyirdi. Biz bu cür ifaya alışmışıq, düzdür? Amma o belə ifa eləyirdi. Onun ifasından sonra aləti toxunmaq olmurdu. Tərdən tamamilə yaş olurdu. У него были очень затянутые руки. Onun əlləri çox gərilmiş idi. Qəribədir. Amma ilk baxışdan nə qədər mümkünsüz görünsə də, o, texniki baxımdan çox sərbəst ifa eləyirdi. Yadımdadır ki, bir dəfə çox gözəl bir mövzu ifa eləyirdi. Baxdım ki, caz tanallığı deyil. Nə fa majordur, nə si majordur, nə də do majordur. Soruşdum ki, Vaqif, bu nə tanallıqdır? Cavab verdi ki, sol major. Deyirəm ki, sol major nədir? Sol majorda caz çalarlar. O mənə göstərdi ki, sən bir bax gör necə rahatdır. Bir neçə gedişlər göstərdi və gördüm ki, doğrudan da elədir. Üstündən 40 il keçib. Və o gündən bəri mən hərdən özüm üçün caz çalanda yalnız sol majorda ifa eləyirəm. Doğrudan da çox rahatdır. Вот с его подачи действительно очень удобно. Çox dostcanlı, çox istiqanlı idi. Çox. Hədsiz dərəcədə. Böyük şəxsiyyətidir. Yumor hissinə malik. O mənə Azərbaycanca burnunu dişləyərəm sözünü öyrətmişdi. Yəni ki, məni acıqlandırsan, burnunu dişləyərəm. Bu Azərbaycanca belədir. Burnumu dişləyərəm. Bax, belə deyirdi. Burnumu dişləyərəm. Məsəkəydi. Çox sevirdik onu. Cigəriyim.
ძალიან ბევრი მეგობარი ყავდა. Onun dostları çox idi. Ona çox hörmət edirdilər. Hər yerdə. Harda onunla bir yerdə olmuşuqsa, Moskvada, Donetskdə, festivalda, başqa yerlərdə, hər yerdə Vaqif. Və artıq əfsanəvi bir şəxsiyyət idi. Yumor hissi ilə dolu, çox çevik, enerjili. O gecə-gündüz dayanmadan ifa ilə, zarafatlaşa, söhbət eləyə bilərdi. Onun enerjisi aşıb daşırdı. Və bu, onun ifasında da hiss olunurdu. O ifa eləyəndə, ondan ətrafa fantastik bir enerji yayılırdı. O, tamam ayrı cür oğlan idi. Biz yaşı dedik. Gələndə bəstə boylu, dolu bədənli, lopabıq olduğuna görə mən ona Şah Abbas deyirdim. Əsl Azərbaycan oğlu. Barmaqları qısa idi. Oturub ifa eləməyə başlayanda hamının təəccübdən gözləri kəlləsinə çıxdı. O zaman mən onun haqqında artıq eşitmişdim. Amerikanın səsi onun ifalarını tez-tez verirdi. Ay megətqi თქვენ თავის თავთან რჩებოდა Sizə bir şey söyleyeyim. O özü ilə təkbətək qalanda tamam ayrı cür adam olurdu. Vaqif ümumiyyətlə şən, çevik, haylı küylü adam idi. Deyirdi, gəl bax bunu belə eləyək, onu elə eləyək, Vaxtankoviç, gəlin konsert təşkil eləyək. Amma o tək qalanda tamam başqa dünyada olurdu. Tamamilə dəyişirdi. O özünü daha çox ifadə eləmək istəyirdi. Როგორც კი ჯდებოდა როიალთან იცვლებოდა კაცი აბსოლუტურად. Royalın arxasında oturdum, o saat dəyişirdi. Üzü tamam ayrı cür olurdu. Bir bu dəfə o necə ifa eləyəcək? İmprovizator idi. Azərbaycan milli muğamlarını gözəl bilirdi. Barmaqları sanki onunki deyildilər. Öz-özünə hərəkət edirdilər. Onun müşayiəti ilə oxumaq çox rahat idi. სიმღერა იყო ძალიან ადვილი მაგასთან. მე ხა ჯაზის მუსიკაზე ვარ გაზრდილი და Mən cazda böyümüşəm. Köhnə pianoçuları da, təzələri də çox yaxşı tanıyıram. O, Əhməd Camal, Oscar Peterson səviyyəli bir pianoçu idi. Yəni, onlar qədər yüksək səviyyəli idi. Birdən yadıma düşəndə, hətta inana bilmirəm ki, belə bir böyük musiqiçi bizlə işləyir. Demək istəyirəm ki, Sovet İttifaqında yaşamasaydı, hələ o vaxtlar o caz sahəsində dünyanın böyük pianoçularından biri ola bilərdi. იქნებოდა ერთ-ერთი უდიდესი პიანისტი მსოფლიოში. გულისხმობ ჯაზს. Органика характера. Xarakterindəki təbiilik sözsüz ki, onun yaradıcılığına impuls verirdi. Mehribançılığı və başqa xüsusiyyətləri. Bax, onun musiqisindəki nüansların heyran edici diapazonları buradan gəlirdi. Musiqidə öz izni qoymuş bir insandı. Musiqiçilərin yaddaşında və cazın tarixində öz izni qoymuş bir insandı. Düşünürəm ki, bu hər kəsə nəsib olmur. Я считаю, что это не каждому дано. Salam. Nii. Aha, no Məndə, mul on siin ka mõned məndə burada bir neçə suvenirlər var. kus siin Bu Vaqifin plastinkasıdır. jah, O burada arqanda ifa eləyir. praeguseks ajaks İndiki dövr üçün çox unikal bir şeydir. suur kauss. Və bir də belə bir boşqab. Təbii ki, bu yemək qoymaq üçün deyil. Bunu 1983-cü ildə Bakıdakı xatirə konsertinin iştirakçılarına suvenir kimi hədiyyə edirdilər. selline ilus suveniir. Mustafa Azadeh oli kindlasti nähtus omaette. Sözsüz ki, Vaqif Mustafazadə parlaq və tanınmış bir şəxsiyyətidir. Mən onun iştirak elədiyi 2 festivalı xatırlayıram. Təəssüf ki, 66-cı ilin Tallinn festivalını yaxşı xatırlamıram. Çünki onda mən çox gənc idim. Bütün iştirakçılar yadımda deyil. Amma 67-ci ildəki Tallinn festivalı, onun orada alqışlarla qarşılanan emosional çıxışı mənim çox yaxşı yadımdadır. 7. aasta festivalil, Tallinna festivali esinemist, mis võeti vastu, tema emotsionaalne esimene võeti vastu väga
suurte ovatsioonidega. Çox şey dinləmək istəyirdim. Bu mənim Vaqiflə ilk tanışlığım oldu. O çox möhtəşəm və istedadlı musiqiçi idi. Time for jazz. Willis Conover in Washington, D.C. with The Voice of America. Sonralar Willis Conover Vaqifin lent yazılarını verəndə deyirdi ki, Vaqif Mustafazadə. Mən onu Tallində, festivalda görmüşəm. Onun Tatuza ilə olan kompozisiyasını bir neçə dəfə verdi. Tatuza və Vaqif bir yerdə və ayrı. Willis Conover dəfələrlə onları səsləndirirdi. İzləmək, sonuna yetmək istəyirsən. Amma mənasızdır. Çünki biri o birini əvəz edir. Bu zəncir kimi bir şeydir. Понимаете, все это ложилось на ту самую ритмическую. Bilirsiniz, bunların hamısı onun bütövlükdə cazda ifa elədiyi ritmik konstruksiyada, ritmik sistemdə formalaşır. O burada dərinliyə, kökə varmır. Başqa sözlə ritmikanı dəyişmir. Elə ona görə də onun caz ritmikası ilə ornamentlərdəki tapıntılarını birləşdirməsi bu maraqlı qovuşmanı verir. В орнаментах как раз и дали вот этот интересный сплав. Это человек, который наряду с тем, что он досконально Bu adam Bill Evans və onun kimi böyük musiqiçilərin yaradıcılığını əsaslı surətdə öyrənərək, özünə hopdurmaqla bərabər, bunların hamısını milli əsaslar üzərində yaratdı. Əvvəlcədən qarşısına məqsəd qoydu ki, onun musiqisinin öz tanınan siması olmalıdır. Fikrimcə, yaradıcılıqda bundan böyük nailiyyət ola bilməz. Kiməsə bənzər ifa eləmək. Ola bilər ki, bu da yaxşı şeydir. Amma bu musiqi həm də milli ahəngli, stilistik cizgilərə malik olanda. Fikirləşirəm ki, Vaqif Mustafazadənin böyüklüyü hər şeydən əvvəl ondadır ki, o yaratdığı musiqini biz cəsarətlə Azərbaycan cazı adlandıra bilərik. Təəssüf ki, bu təcrübə Rusiyada öz lazımi inkişaf yolunu tapmayıb. Biz hamımız arzu edirik ki, kaş Rus caz musiqisini də elə ilk səslərindən ayırt eləmək mümkün olaydı. Amma təəssüf ki, bu yoxdur. Чтобы русскую музыку джазовую тоже узнавали по первым звукам. К сожалению, нет. Ja muidugi Vaqif Mustafazadeh oli isale kindlasti üks suur üllatus, sest Vaqif Mustafazadənin yaradıcılığı atam üçün doğrudan da sözün əsl mənasında bir sarsıntı idi. Muqamide kasutamine oli väga Onun xalq musiqisi olan muğamdan istifadəsi, Hind raqalarının motivlərindən istifadə assosiasiyasını yaratmaq unikal və özünəməxsus bir təcrübə idi. Onun yaratdığı özünəməxsus musiqi sxemini atam çox yüksək dəyərləndirirdi. Məhz bu özünəməxsus sintezinə görə o, həmin dövrdəki caz kollektivlərindən, pianoçulardan, o cümlədən Amerika Blues məktəbinin nümayəndələrindən üstün dərəcədə fərqlənirdi. Kes lähtusid eelkõige ka sellisest Ameerika bluusil põhineval muusikal. It was a music of freedom. Bu mənim üçün azadlıq musiqisi idi. O özünü istədiyi kimi ifadə edə bilirdi. Bəlkə də bu Azərbaycan ənənəvi qaydalarından kənar idi. Çünki o nəsə qeyri-ənənəvi, qeyri-adi edir. O qaydaları pozurdu. Bu həm də caz musiqisinin qaydalarına ziddir. Çünki caz musiqisinin strukturu başqadır. Bu unikal idi.
Və mən öz-özümə wow dedim. Bu o qədər yeni, o qədər cazibədar idi ki. Sovet İttifaqında çoxlu gözəl musiqiçi vardı. Lakin onlar Amerikalı cazmenlərin təkrarı idilər. Nə isə təkrarlamaqla orijinal olmağın fərqi çox böyükdür. Yəni, onlar da pis deyildilər. Onlar da Amerikalı musiqiçilər kimi əla ifa eləyə bilirdilər. Amma cazda öz spesifik musiqini yarada bilmək üçün çox usta olmalısan. Məhz Vaqif öz musiqisini, öz dilini tapıb yaradıb. And Vagif created his own language of expression. Вагиф Мустафа-Гаде, Хамас Курашвили, Давид Чапаидзе, Vladimir Boldiyev. Photo? I never seen this one. Mən bu fotonu heç vaxt görməmişəm. Fantastika. Bu Vaqif və mənəm. Möhtəşəmdir. Vagif and me. Bu Tiflisdir. 1978-ci il. That's Tbilisi, 1978. Samotrom etsels da პირველი 78-ci il faktiki olaraq bizim böyük caz festivalların başlanğıcı oldu. Biz bu festivala böyük coşku ilə başladıq və 1978-ci ildə ilk Ümumİttifaq Caz Festivalı keçirdik. Səhv eləmirəmsə, bütün respublikalardan 27 iştirakçı var idi. Düzdür, Azərbaycandan da gəlmişdilər. Amma Vaqif bizim özümüzünki idi, Tiflisli idi. Hamı deyirdi ki, bu bizim Vaqifdir. Vagif'a, çönü Vagif'a da. After the concert, I came to him and I asked Vagif if I can interview. And of course, he agreed, and he asked me to come to his hotel room. Konsertdən sonra mən Vaqifə yaxınlaşıb soruşdum ki, ondan müsahibə ala bilərəm. Təbii ki, o razılaşdı. O məndən oteldəki otağına gəlməyi xahiş elədi. Və orada sürprizlə qarşılaşdım. Mən otelə gələndə Vaqif öz yatağında uzanmışdı. O hələ də pijamada idi. Belə uzanmışdı. Mən elə gəldi ki, onun ürəyində problemi var idi. O çox zəifləmişdi. Anası yanında idi. Amma o, məndən görüşü ləğv eləmədi. Eləcə uzanıb mənə muğam haqqında, onun strukturu barəsində ətraflı məlumat verdi. O mənə qarşı o qədər ürəyi açıq idi ki, biz bir saatdan çox danışdıq. Mən ona dedim ki, Vaqif, biz səni Polşaya çıxış eləməyə dəvət eləmək istəyirik. Gəlmək istəyirsən? O cavab verdi ki, təbii ki, mən gəlmək istərdim. Çox sağ olun. Amma xahiş edirəm, dəvətnaməni şəxsən mənə göndərin. Mən ünvanımı yazaram. Çünki siz onu Moskvaya qoskonsertə göndərsəz, onlar heç vaxt onu mənə göndərməzlər. Thank you so much. But he says, but please send this invitation to me directly. I will give you my address because if you send to Moscow to Goskoncert, they will never send it to me. Please send it to me. Bir ildən sonra biz Vaqif haqqında gözəl bir xəbər aldıq. O, Monakoda beynəlxalq müsabiqənin qalibi olmuşdu. O, Tiflisə çox sevincə gəlmişdi. Onun qarşıda öz qrupu ilə qastrol səfəri vardı. Deyir ki, mən mütləq Daşkəntə getməliyim. Biz ona etiraz elədik ki, Daşkənt sənin nəyinə lazımdır? Yeni il gəlir, ged evə, dincəl. Dedi ki, yox, bu Filarmoniyanın konsertidir. Buraxa bilmərəm. Sonra söz-söhbət olar. O getdi. Sonra Daşkəndə uçdu. 2 ya 3 gün keçmişdi. Mənim konsertim vardı. Məşqlərini eləyirdim. Gördüm, Tamaz girdi içəri. Məni səhnə arxasına çağırdı. Çıxdım. Soruşdum ki, nə baş verib? O dedi ki, bəs Vaqif dünyasını dəyişib. Tam xatırlamıram Ulis bu xəbəri necə eşitdi. Ancaq deyə bilərəm ki, o çox təəssüflənmişdi. Onun ilk reaksiyası Tallinn festivalını və Vaqifə göstərilən təzyiqləri xatırlamaq, ikinci reaksiyası isə Vaqifin xatirəsinə proqram hazırlamaq oldu. Proqramı hazırlayanda çox məyus idi. Bu onun kədərli səsindən dərhal bilinirdi. İstedadın varsa və sən onu tam realizə eləyə bilmirsənsə, əlbəttə ki, bu artıq faciədir. Vəziyyətin bütün faciəliyi də bax bundadır. Onun başına da eyni ilə bu gəldi. Axı o faktiki olaraq səhnədə dünyasını dəyişdi. Bu realizə olunmamış istedadın partlayışı. O, beynəlxalq cazın böyük bir fiquruna çevrilə bilərdi. Bəlkə beynəlxalq ulduz olmazdı, çünki bu başqa bir neçə faktorlardan asılı olan amildir.
Ulduz olmaq üçün insan sərbəst səyahət eləməlidir. O Əzizə kimi bir neçə il keçdikdən sonra qərbə köçməyə məcbur olacaqdı. Bakıda, Tiflisdə oturub pasportları gözləməklə karyera qurmaq olmazdı. Qoskonsertdən asılı olmaq, pasportun, vizanın hazırlanmasını gözləmək, KGB ilə idarə olunmaq, bunlar hamısı çox sıxıcıdır. To be surrounded by KGB people watching if you move here, move there. Öz musiqi taleyimdən çox razıyam. Hər şeydən əvvəl mən nəyi demək istəyirəm? Ən çox ondan razıyam ki, musiqini çox, lap çox sevmişəm və çalışmağı da çox sevmişəm. Musiqidə mən nəyə nail oldum? Mən özümü, öz simamı tapmağa nail oldum. Əzizə, atan sənə rayalda caz çalmağı öyrətmişdi. Yox, o istəyirdi ki, mən özüm bunu öyrənim. İstəyirdi ki, sən özün bunu Bəli, nail istəyirdi ki, özüm nail olum. Amma sən dinləyirdin. Əlbəttə ki, dinləyirdim. O evdə mənə icazə verirdi ki, onunla birlikdə sol əlimlə ifa edeyim. Onun kimi musiqiçilərin həmişə bir problemi var. Onları yenilik gətirir. İnsanlar anlamır. Bu əslində cazdır ya başqa bir.